Türkiyədə nazir Adil Qara İsmailoğlu Bakıda Prezident İlham Əliyevə qılınc hədiyyə etməsi sual yaratdı. Azərbaycan Prezidentinə qılıncı niyə Nəqliyyat və İnfrastruktur Naziri hədiyyə edir? Yaxud Türkiyə qılıncı niyə Qara İsmailoğlu ilə göndərdi? Qara İsmailoğlu Türkiyə tərəfdən Zəngəzur dəhlizi layihəsini koordinasiya edən şəxsdir və Bakıya səfəri də dəhlizin inşası üzərində aparılan işin müzakirəsi yaxud canlı təmasla müəyyənləşdirilməsi vacib olan məsələlərin dəqiqləşdirilməsi ilə bağlı idi. Nazirin özü ilə hədiyyə olaraq gətirdiyi qılıncın mənasını görüşün sonundakı dialoqdan anlamaq mümkündür. Orijinal Türk malı. Çok teşekkür ederim. Aa, bu barış pencere. Evet, evet. Onun için gerekli var. Bu lazım. Barış için de gerekli. Bir barış olsun. Onu görünce geliyorlar. Sağ olun. Size sağ olun. Bu diyalog spontana bənzəmir və hər ifadənin mənası, mesajı var. Müharibədən sonra əldə olunmuş sülh pozularsa güc yolu ilə təmin ediləcək. Zəngəzur dəhlizi layihəsindən geri addım atılmayacaq və icrasına mani olanlara qarşı güc tətbiqi yeganə alternativdir. Türkiyə qılıncını Əliyevin əllərinə verir və bölgədə atacağı addımları öz gücü ilə dəstəkləyəcək. Qılıncın Nəqliyyat və İnfrastruktur Naziri ilə göndərilməsi də cari hədəfin Zəngəzur dəhlizi olduğu deməkdir. Hərçənd dialoqun sonunda Qara İsmailoğlunun bunu görüncə sülhdə olur sözləri bir mənalı deyil. Türkiyə Azərbaycana qılıncı görməsələr sülhdə olmayacaq. Yəni, yenidən güc yolu ilə həll edin, yanınızdayıq mesajını verir və bunun həm də bölgədə maraqlı olan bütün tərəflərə ünvanlayır və bu, Bakının qılıncı yenidən qınından sıyıra biləcəyi versiyanı önə çıxarır. Aa, bu barış pencere. Evet, evet. Onun için gerekli var. Bu lazım. Barış için de gerekli. Bir barış olsun. Onu görünce geliyorlar. Sağ olun. Size sağ olun.